Hər vaxtınız xeyir, əziz izləyicilər. İcbari Tibbi Sığorta Üzrə Dövlət Agentliyinin və Real TV-nin birgə canlı yayımında xoş gördük hər birinizi. Biz bugün icbari tibbi sığorta ilə uroloji xəstəliklərin müayinə və müalicəsi haqqında danışacağıq. Qeyd edim ki, canlı yayımımız Real Televiziyasında gedir. Eyni zamanda icbari tibbi sığorta Üzrə Dövlət Agentliyinin və Real TV-nin Facebook səhifələrində də bizi izləyə bilərsiniz. Suallarınız olarsa şərh bölməsində yazmağı unutmayın. Və bugün uroloq Androloq həkim Vasif İsmayıl ilə birlikdəyik. Xoş gəlmişsiniz Vasif müəllim. Xoş gəldik. Vasif müəllim, istərdim suallarımıza keçid edək. İlk sualım belədir. İcbari tibbi sığorta ilə hansı uroloji xəstəliklərin müayinəsi və müalicəsi mümkündür? Siz prinsip olaraq estetikdən kənar və müəyyən insanın özünə bağlı məsələlərdən kənar olan xəstəliklərin hamısı icbari tibbi sığorta agentliyi xidmət zərfində var. Urologiyada praktik olaraq bütün növ xidmətlər icbari tibbi sığorta agentliyinin xidmət zərfində var. Əlbəttə ki, onkoloji xəstəliklər o Azərbaycan Respublikasının onkoloji xəstəlikləri qulluq altında proqramına aid məsələ olduğu üçün onlar biraz kənardadır, onlar da yardımcıl qanunlar, amma urologiya üçün deyə bilərik ki, praktik olaraq bütün sahələr icbari tibbi sığorta agentliyinin xidmət zərfində qarşılanır. Bəzən insanlar çaşırlar, uroloq nədir, androloq nədir? İzah edə bilərsinizmi, nələri müalicə edirlər uroloq və androloqlar? Urologiya əslində sidik cinsiyyət sistemlərinin həkimi deməkdir. Burada kişi-qadın ayrımı yoxdur. Həm kişilərdə, həm xanımlarda biz bu xidmətləri həyata keçiririk. Androloqiya isə ancaq androloji, yəni kişinin cinsiyyət sağlığına aid olan məsələlərə baxır. Amma əgər bir sidik cinsiyyət sistemindən danışırıqsa, kişinin də cinsiyyət sistemi onun bir parçasıdır. Yəni, androloqiya urologiyanın bir parçasıdır və bizim daxilimizdə bir alt ixtisasdır. Yəni, uroloq praktik olaraq bütün sidik cinsiyyət sistemi ilə məşğul ola bilər. Androloq isə bunun ancaq kişi cinsiyyət sistemi ilə məşğul olur. İzləyiciləriniz üçün də maraqlı olar. Cinsi infeksiyalar hansılardır və bunlardan müalicə var mı? Müalicə etmək mümkündür mü? Ümumiyyətlə, biz demək cinsi olan keçən infeksiyalar deyəndə, burada infeksiyalar başqa yollarla da keçə bilər, amma o cümlədən cinsi yollarla da keçə bilər şəklində algılayırıq. Burada biz iki dənə əsas qrupu ayırıq bunlar. Bir var qeyri-spesifik. Bunlar çox görülən infeksiyalardır. Məsələn, sistitlərin əksəriyyəti elə qeyri-spesifik infeksiyalardır. Məsələn, HLK coli, bu spesifik heç bir özünə lezyon yaratmır, yəni histoloji bir şey yaratmır. Amma biz əsasən cinsi yolla keçən infeksiyalar deyəndə spesifik infeksiyalar nəzərdə tutulur. Burada məsələn viruslar, məsələn bilinən hepatitlərdir, HIV virusudur, yəni qiç virusudur. Məsələn, bunlar viruslardır. Bunlar əlbəttə ki, urologiyanın sahəsində daxilində deyil. Biz daha çox urologiya daxilində cinsi yoldan keçən spesifik lezyon yaradan bakterial infeksiyalarla danışırıq. Məsələn, bunlar xlamidiyadır, mikoplazmadır, ureaplazmadır, trixomonasdır, gardnelladır. Bax, bu cür infeksiyalar, bunlar urologiyanın sahəsi daxilindədir. Düzdür, məsələn, molluskun kontagiozun deyilən bir xəstəlik var, bu bir cür keçən bir zoonoz bir xəstəlikdir. Məsələn, urologiya aid deyil, bu dermatologiya aiddir. Amma urologiyanın məşhur olduğu, bax, bu cür spesifik infeksiyalardır. Niyə? Çünki bunlar insanın sidik kanalında özünə xas lezyonlar yaradırlar və özünə xas fəsadlar verirlər. Bu fəsadlar urolojik və androlojik səbəblərə gətirdiyi üçün uroloqlar bundan məşğul ola bilirlər. Amma elə infeksiyalar var ki, bunlar urolojik və androlojik fəsadlara gətirmirlər. O zaman biz uroloqlar, məsələn, bundan məşğul olmaq. Həmin bu cinsi infeksiyalarda müalicəsi olunur mu bəs? Əlbəttə ki, bütün cinsi yolla keçən infeksiyalardan müalicə var. Hətta deyək ki, əvvəllər heç müalicəsi olmayan xəstəliklər var idi. Məsələn, bundan 10 il əvvəl hepatit C virusunu biz müalicə edə bilmirdik. Cinsi yolla keçən xəstəliklərdən birisidir. Və ya qiç virusunu müalicə edə bilmirdik. Amma artıq qiç virusunu müalicə edəmək mümkündür. Hepatit C virusu artıq 3 aylıq dərman müalicəsidir. Yəni 3 ay dərman içirsən gündə bir dəfə və sonra hepatit C virusunu tamamilə məhv edə bilirsən. Bugün hələ bunun kimi çətin infeksiyalar müalicə olunursa, o mənim adını saydığım infeksiyalar, bakteriyalardır, onlar da müalicə olunur. Sadəcə onların müalicəsi spesifikdir. Yəni, hər cür antibiotiklər onlar getmir. Müddətlisə spesifikdir, yəni 4-5 həftədən az çəkmir.
Ona göre de mesela bak burada müalicəsi var, ama dedim ki spesifik, yani burada mütləq mütəxəssislə danışmaq lazımdır. Yani vətəndaşlar belləməsinlər ki, falan kəsin de sizdiki olanda yandırma var idi, o da falan antibiotik içib, mən de gedim onu alım, içim yox, onu eləməsinlər. Bunun çünkü fəsadları yaxşı olur. Həkim nəzarəti altında mütləq olmalıdır. Mütləq həkimlə nəzarət olmalıdır, ondan sonra. Sizə belə bir sualım var. Prostatit xəstəliyi nədir və prostatitin olub olmadığını necə öyrənmək olar? Narahat olun, prostatit olanda mütləq həkimə gedəcəklər. Bəzən belə deyirlər ki, prostatitim var, aylardır, illərdir həkim gəzirəm, onların çox prostatit çıxmır. Prostatit prostat vəzinin bir iltihabıdır. Demək, vəz iltihablarının xüsusiyyəti var. Belə deyək də, məsələn, mən həmişə xəstələrimə belə söyləyirəm, gəlirlər ki, məndə prostatit var, deyirəm, dayan, dayan. Ağrıyır, deyirəm, dayan. Deyirəm, bura bax, sən tüpürcək vəzinin ağrıdığını nə vaxt görmüşsən? Veya qalxana bənzər vəzin sənin nə vaxt ağrıyıb? Bunlar da vəzdir də. Veya göz yaşı vəzlərinin ağrıdığını eşitmişsən kimdəsən? Deyir, yox. Deyirəm, prostat vəzidə, vəzdir də. Onun da ağrımağı çox spesifik hallardır. Siz prostat vəzini tüpürcək vəzi kimi fikirləşə bilərsiniz. Yəni, aslında reseptorları da eynidir, çox belə qəribə bir şeydir. Prostat vəzi bizim tüpürcək vəzimiz kimidir. Axacağı var. Biz onu gözümüzdən görmürük, tüpürcək vəzini gözümüzdən görmürük, amma nəticəsini görürük də, tüpürcəyimizi görürük. Prostatı da görmürük gözlə, çünki daxil deyil, həkim, amma nəticəsini görmək mümkündür. Prostat bir vəzdir. Prostat vəzinin iltihabı olduğu zaman biz buna prostatit deyirik. Prostat vəzinin iltihabı nədən ola bilər? Ora infeksiya düşə bilər. İndi insanın tüpürcək vəzinə nə qədər çox infeksiya düşürsə, insanın prostatına da qədər infeksiya düşürür. Yəni, tüpürcək vəzinin infeksiyası insan ömrü boyunca çox nadir bir hadisədir. Prostatit də onun kimi bir şeydir, düşünüldüyün əksinə. Amma bir də prostatin iltihab, yəni infeksiya olmadan iltihabı mümkündür. Bunun müəyyən şərtləri var. Amma fərqi yoxdur. Biz istəyir infeksiya düşsün və ya düşməsin, meydana gələn iltihab hadisəsini biz buna prostatit deyirik. Gəlin prostat vəzi böyüməsi haqqında danışaq, çünki aktual suallardan biri də hansı yaşlarda bu artıq baş verməyə başlayır? İndi prostat vəzi gedərək həcmini böyüdür. Bu bir fakt. Mən həmişə xəstələrimə bu şəkildə söyləyirəm, deyirəm Allah ömür versin, sən də prostatın böyüyəcək, narahat olma. Nə mənədə söyləyirəm? Prostat vəzi niyə böyüyür? Baxın, belə bir nümunə verək. Bir oğlan uşağı doğulduğu zaman onun üzündə tük saqqal yoxdur, elə deyilmi? Bəli. Sonra müəyyən bir yaş gəlir, bunun bığı çıxmağa başlayır, saqqalı çıxmağa başlayır. Sonra bir müddət sonra bunun bığı saqqalı gedərək ağarır. Axırda bu olur aqsaqqal. Yəni gördüyünüz kimi də insan doğulduğu kimi qozalana qədər o şəkildə çatmır ki, insanda müəyyən dəyişiklik olur. Deyirəm, bax, indi yaxşı, bu hadisə insanın bığı saqqalı niyə ağarır? İnsan yaxşılandığı üçün. Və yaşlanırsa demək qocalma prosesi gedir. Baxın, biz qocalanda dərimiz gedərək qırışır. Biz qocalanda gözümüzün görmə qabiliyyəti dəyişir və pisləşir. Biz qocalanda qulağımız pis eşitməyə başlayır. Demək ki, bizim dərimizin qocalma haqqı var. Tüklərimizin qocalma haqqı var. Gözümüzün qocalma haqqı var. Qulağımızın qocalma haqqı var. Bir dənə bu bədbaxt prostatın qocalma haqqı yoxdur. Xeyr. Prostat qocalığa bir cavab olaraq böyüyür. Yəni, prostatın böyüməsi bu tamamilə təbii bir hadisədir. İstədiyiniz hadisədir? Yox. Xoşa gəlmə hadisə deyil. Amma təbii hadisədir. Məsələn, bəzən deyirlər ki, doktor, bəs mənim babamda 75 yaşı vardı, heç prostat böyüməmişdi. Mən 75 yaşında saçları qapqara olan insan da göstərə bilərəm. İndi siz 75 yaşında qapqara şəvə kimi saçları olan neçədən adam tanıyırsınız? İnsandan insana fərqlənir. Bəli, insandan insana fərqlənir, amma prostat böyüməsi qocalman əlaməti kimi bütün kişilərdə gedir. Yəni, bir söyləyirəm, Allah ömür versin, hər bir kişinin prostatı böyüyəcək. Bəs prostat vəzinin böyüməsi fiziki aktivliyin məhdudiyyətindən ola bilərmi? Məsəl üçün, oturaq həyat şəraiti? Bilirsiniz, bu hadisə baş verəcək. Bu hadisəni biraz tezləşdirmək olar, biraz gecləşdirmək olar. Siz fiziki fəal bir insan deyilsiniz, oturmuşsunuz, bütün günü yiyə biçməklə məşğulsunuz, əlbəttə sizin prostatınız daha tez böyüyəcək. Amma siz aktiv insansınız, yani orada qaçırsınız, dağdırma aşırsınız, bu işi görürsünüz, sizin prostat vəziniz biraz daha gec böyüyəcək, amma böyüyəcək. Bəs prostat böyüməsi olan xəstə hansı əlamətlərlə qarşılaşır? 75% ehtimalla heç bir şikayət olmayacaq. Heç bir bugün 100
büyümüş prostatı olan kişinin el alsa, onların 75'inin hiçbir şikayeti yok. Onları ne eylemek lazımdı? Hiçbir şey. Hiçbir muhalece ihtiyacı yok. Hiçbir muhalece ihtiyacı yok 75%. Yani 100 tane prostatı büyümüş kişinin 75'ine hiçbir muhalece eylemek lazımdı. Prostatın büyümeyin, kabağını almakın hiçbir manası yoktu. Ha, vasiteler var. Ama vasitelerden istifade etmek mesleğe değil. Ha, kalan 25'inden olur. Eğer prostat büyümesi şikayet verirse, biz onu muhalece edelim. Bunun muhalecesi var. Eğer prostat büyümesi fesat verirse, biz onu ameliyat edelim. Bugün bak, 100 tane büyümüş prostatı olan kişiler alsak, 75'ini işlememedik de, koyduk kenarda. Kaldı 25'i. Bak, bu 25'inden 20'sine derman veririk, çünkü onların şikayeti var. Kalan 5'ini ise ameliyat edelim, çünkü onlarda fesat var. Bizde prostatın büyümesinin fakt olarak hiçbir bizim için önemi yoktu. Prostat büyümesinde bize 3 fakt vacipti. Şikayet var mı? Fesat var mı? 3, gerçek var mı? O zaman ameliyat şart değil. Böyle ancak fesat veren prostat büyümeleri ameliyat oldu. Fesat vermeyen prostat büyümelerinin ameliyata ihtiyacı yok. Biz ameliyattan sonra yeniden büyüme baş verebilir mi? Prostat büyümesi niye baş verir? Biz kişi olduğumuz için de. Üzül istedim, prostat ameliyatından sonra biz kişi olmaktan vazgeçirik. Yok, yine de kişi olur. Demek ki prostat büyümesi yeniden baş verebilir. Ha, eğer ameliyat natamam aparılıbsa, hastanın şikayetleri ve fesatları düzelir. Ama prostat büyümesi daha süratle baş verir. Ama eğer ameliyat kaydasına uygun, tamamıyla aparılıbsa, prostat büyümesinin yeniden şikayet verecek veya fesat verecek seviyeye gelmesi faktör mümkün değil. Ancak böyle bir statistika mümkün var. Prostat ameliyatı geçirmiş insanların 15%'inde 15 yıl ərzində yeniden şikayet veya fesat verecek şekilde büyüme mümkündür. Prostatitleri olan insanların ümumiyyətlə hayat keyfiyyətləri aşağı düşür mü o zaman? Prostatit hayat keyfiyyətini en çok aşağı salan hastalıklardan birisidir. Ben bunu diş ağrısıyla müqayisə edirəm. Yani diş ağrısı insana ne kadar hayatta rahatlık verirse, prostatit de hayatta insana bu kadar rahatlık verir. Sadece olarak bugün bizim prostatit diagnoziyle həkim gezen fəslərimizin əksəriyyətində prostat iltihabı yok, bağırsaq problemleri var. Onlar bunu prostatitle karıştırırlar. Ki bu məsləhət deyil. Ona göre de ben insanların bağırsağına daha çok dikkat etmeyi məsləhət görürüm. Həqiqi prostatit olan insan dişi ağrıyan insan kimi əziyyət çekir. Yani ben prostatitle 15 ildir yaşayıram, bu uygun değil. Uygun değil. Bu çok büyütmanla bağırsaq problemiyle 15 ildir yaşayır, babasıyla 15 ildir yaşayır, analçatla 15 ildir yaşayır, nəinki prostatitle. Böyle bir sual var. Gözlerin altındaki şişkinlikler böyre fəstəliklərinin xəbərçisi ola bilər mi? Eğer siz bəbəsinizsə, bəli. Körp uşaqda, inqa-inqa edirsinizsə, bəli. Bunun əlaqəsi var. Ama artık ayaqsa kalkıp gezip, artık böyüyen bir uşaq, 2 yaşında uşaq, 3 yaşında uşaqsınızsə, praktikada hiçbir əlaqəsi yoktur. Düzdür, böyre fəstəliklərinin bəzilərində bədəndən zülal itirilməsi baş verir. Zülal itirilməsi baş verir ki, insan bədənində şişkinliklər başlayır. Şişkinliklər özünü bədən hər yerində eyni şəkildə göstərmirlər. Toxumaların gövşek olduğu yerdə şişkinlik daha tez meydana gəlir. Bizim göz altı sahə isə ən gövşek toxuması olan bədən orqanlı hissələrindən birisidir. Ona görə uşaqlarda bu özünü daha bariz göstərir. Amma biraz böyük insanlarda bədəndə gövşek olan o qədər yer var ki, məsələn, daban, sonra yani ayağın ve özü, yani bunlar kifayetle gövşekli ve orada kifayetle suyu olur. Karın boşluğunda suyu olur ama göz altında suyu olur. Bugün göz altında şişkinliği olan insanların ekseriyetinde aslında miksödem deyilen bir tip var. Miksödem tiroid, yani kalkana benzer bazen problemler maalesef meselelerdir. Yani mesela bugün de bana o şikayetle gelen insanların, ben evveler deyirdim karış, mende bir işin yoktu, git başka hekime. Ama artık bu sözü demeye ihtiyaç duymuram, öyle özüm baştan tiroid tahlillerini istedim. Ben çoğunda da hakikaten de tiroid bezinin az işlemesi hadisesi baş verir ki, burada meydana gelen hadise biz miksödem deyirik. Biz böyrək daşı necə? Böyrək daşı müalicə ilə əriyə bilərmi? Yoxdur da dermanlar lazımdır mı? Xüsusi bir dermanlar? Böyrək daşını
əmələ gəlməsində müxtəlif nəzəriyyələr var. Bu nəzəriyyələrin bəziləri, bəzi daşlar üçün sübut olunub, bəzi daşlar üçün bu sübutların mümkün deyil. Böyrək daşlarının da müxtəlif növləri var. Yəni, məsələn, götürək ki, böyrəyin anatomik problemi var mı? Yəni, məsələn, uşaq vaxtı bu südik yollarında nəyəsə problem olub, bunun böyrəyi eybəcərləşib. Yəni, şişib, daha sonra da bunu müalicə ediblər, əməliyyat ediblər və nə şəkildəsə oraya bir ziyan deyib. Bu insanlarda ən çox oksalat daşı dediyimiz tip toplanır. Oksalat daşı kalsium oksalat monohidrat və ya dihidrat şəklindədir. Bunları əritmək mümkün deyil. Yəni, bunları əritmək üçün bir zamanlar biz böyrəyə xüsusi kateter yerləşdirirdik. İçəriyə çox zəhərli maddələr vururduq. Mən onu bir-iki dəfə görmüşəm, bu çox dəhşətli mənzərədir. Yəni, üç xəstəyə biz bunu eləmişdik, Cərrahpaşada mən Türkiyədə işləyərkən. Min cür problem qazandıq, amma daşı əridə bilmədik. Ona görə də oksalat daşı olan insanlar daşın əridilməsi fikrindən vaz keçsinlər. Onun qabağını almağa çalışmaq olar. Amma qabağını axıra qədər almaq olmaz və ya o mövcud olduğu zaman bunu əritmək olmaz. Amma xoşbəxtlikdən Azərbaycandakı daşların çoxu urat daşları şəklindədir. Urat daşları sidik turşusu kristalların üstə birləşməsindən olur. Sidik turşusu kristalları qələbi mühitdə çox yaxşı həll olan kristallardır. Turş mühitdə isə bunlar bir-birinə yapışırlar. O zaman demək ki, nə eləmək lazımdır? Əgər siz urat daşının meydana gəlməyini istəmirsinizsə, orqanizmdə sidik turşusu miqdarını azaltmaq lazımdır və sidiyi qələbləşdirmək lazımdır. Sidik turşusu nədən meydana gəlir? Ət və ət məhsullarını. Demək ki, ət az yemək lazımdır. Ancaq bir şey nəzərə almaq lazımdır ki, heç bir ət yeməyib, çox arıqlayan insanlarda da öz bədənə əridiyi üçün, o da ət yemək kimi bir şeydir. Onlarda da urat daşı meydana gəlir. Yəni, ət qidasını azaltmaq. İki isə sidiyi qələbləşdirmək ən rahatıdır. Sidik qələbləşdirmək üçün bitki qidalarını yemək, çoxlu maye içmək, sitrus meyvələrinin şirələrindən istifadə etmək lazımdır. Yəni, kifayətdir asandır. Bəli, urat daşlarının həm qabağını almaq olar, həm də əritmək olar. Amma digər daşlar üçün bunu söyləmərəm, istəyir infeksiyon daşları olsun, istəyir sistem daşları olsun. Bunlar kifayət qədər bezdirici hadisələrdir. Vasif müəllim, necə düşünürsünüz? Uroloji problemlər daha çox qadınlar yoxsa kişilər arasında mövcuddur? Hamısında. Bərabər deyə bilərik. Müxtəlif hadisələr var ki, bunlar qadınlarda daha çoxdur. Məsələn, kəs-kəs sistitlər və ya pielonefritlər, bunlar qadınlarda qat-qat çoxdur. Amma elə xəstəliklər var ki, bunlar kişilərdə daha çoxdur. Məsələn, prostat xərçəngi, yəni prostat xərçəngi əlbəttə kişilərdə olur. Məsələn, sidik səs xərçəngi kişilərdə daha çox olur. Ancaq belə baxanda həm qadında, həm kişidə uroloji xəstəliklər praktik olaraq bərabərdir. Belə bir sual var, çünki qadınlarda hamiləlik zamanı görünən uroloji problemlər hansılardır? Bir dənədir. Və ən vacib dənədir. Bizə çox vaxt hamiləlik vaxtı böyrəklərin genişlənməsi şikayəti ilə gəlirlər. Çünki bunlarda bel ağrısı olur hamilə xanımda. Hamilə xanımda bel ağrısı olmasının ən çox səbəbi bizim hamiləlik vaxtı insanın böyrəkləri başlayır şişməyə. Və böyrək şişməsi, bu insan xanımın götürək hamiləliyin 5-ci ayındadır, belə ağrıyır və həkimə gelir. Həkim də bunu müayinə edir, deyir, aha, sən böyrəkləri şişir. Demək, sənin böyrəyin ağrıyır. Əslində isə hamilə xanımlarda bel ağrısının altında yatan əsas səbəb ağırlıq mərkəzinin yer dəyişməsidir. Normalda bizim ağırlıq mərkəzimiz, bizim sakrum dediyimiz və ya promontorium dediyimiz onurğanın önündə bir yerdədir. Amma hamilə xanımda isə bu gedərək qabağa doğru gəlir. Çünki uşaq qabağa doğru böyüyür, axı körpə. Ona görə də hamilə xanım belinə bax bu şəkildə daha arxaya və qarnını qabağa verməyə başlayır. Və burada bel əzələləri əziyyət gördüyü üçün bu xanımlarda bel ağrıları başlayır. Amma bunlar bunu çox vaxt böyrək ağrısı zənn edirlər. Düzdür, hamilələrin hamısında böyrək genişlənməsi olur. Ancaq əksəriyyətində bel ağrısının böyrəyə heç bir...